Bakıda baş veren hadiseler bu xalqın bir məhəbbətiydi. Öz ordusuna, öz şəhidinə olan ehtiramıydı. Öz Ali Başkan, biz orada çağırışları eşitdik. Ali Başkomandan bizə silah ver, biz hər dəqiqə hazırıq və rəsmi şəxslər də orada oldu və s. Bu bir məhəbbətin göstəricisiydi, sevginin göstəricisiydi. Əlbəttə insanların hissiyatına toxunubdur. Ölkənin generalı şəhid olub, ölkənin polkovniki şəhid olub, ölkənin mayorları şəhid olub. Lap zabit olmasınlar, adi bir əskərin şəhid olması belə yol verilməzdi. Niyə olunmalıdır? Biz, əlbəttə, qisasçılıq var, xalq qisas istəyir, döyüş istəyir. Bunlar dünənki mənzərədə, amma birdən-birə polisin biz münasibətini gördük. Xalqla eyni idi. Dünən polis də, bütün ümumiyyətlə, hüquq mühafizə orqanları dünən xalqla biri idi. Birdən-birə kim idarə elədi, kim bax bu insanların beyninə, bu gənclər axı 92-ci ili görməyiblər, 92-ci ilin o Milli Məclisin dağıtdığı səhnələri görməyiblər. Bunlara bu dərsi harada keçdilər, harada öyrətdilər ki, gedin pəncərəni sındırın, gedin maşını aşırın, gedin o xaosu gətirin. Bu 92-ci ilin xaosunu gətirmək istəyir. Baxın, koronavirusun vurduğu əzabdan, bax bu vurduğu zərbədən əziyyət çəkən insan tipi var idi da. Biz düşünürdük ki, ruhdan düşmüş olacaq, hamımız onu müzakirə edirdik. İqtisadi problemlər, evdə yatmaq, yəni evdə qalma, evdə olmaq bu insanların bir ruhunu sındıra bilərdi. Biz fərqli bir şey gördüm. Mən gördüm ki, nə koronavirus, nə hətta o insanların sağlamlığı üçün tədbiq olunan qadağalar insanların vətən ruhunu, millət ruhunu, torpaq ruhunu sındırmayıb. Əksinə, bu daha da alovlandı. Və dünən meydana çıxan gəncləri biz gördük. Bunlar hamısı potensial əskərlərdir. Potensial bizim zabitlərimizdir və əlbəttə ki, qəhrəmanlarımızdır. Onların bir fikri var idi, bir niyyəti var idi. Şəhidi bir dəfə verək, məsələni bitirək. Ali Başkomandan bizə silah ver, biz Qarabağa gedək. Bu qədər. Amma burada böyük bir məqam məni yenə düşündürdü. Və az çox 92-ci ili görmüş insanlar o dəqiqə müqayisə elədilər. Eyni mənzərə idi. Parlamentin qarşısı və siz yadınızdadırsa, ordudan belə, hərbi hissələrdən belə tankları, BTR-ləri dartıb gətirmişlər Bakıda hakimiyyət oyunu oynamağa. Ordunun tanınmış zabitlərini, nüfuzlu şəxslərini tutub, səngərdən dartıb gətirmişlər bura parlamentin qarşısına ki, hakimiyyət oyunu oynasınlar. Dünən yenidən onu eləmək istəyirdilər. Yenidən o cəhd var idi. Baxın, mən niyə bu sualı verdim və bir də təkrar edirəm. Bax, bunları harada yetişdirirlər ki, biz xəbərsizik. Görmürük. Qarşımızda bir Azərbaycan var. Onun sərhədləri var. Müharibəmiz var. Bu bizim artıq taliyimizdir. Müharibə də bizim taliyimizdir. Azərbaycanın dövlətçiliyinin təhlükədə olduğu bir anda meydana çıxıb, təbii ki, səfərbər olmaq qədər cəsarətimizin olmağı da bizim taliyimizdir və biz bu taliyi ilə barışmalıyıq. Bugün koronavirus var. Koronavirus bizim içimizdədir və karantin rejimi hələ də davam edir. Bu sözsüz ki, adi vətəndaşlara da təsir edib, ölkənin iqtisadiyyatına da təsir edib. Amma bütün bunlara baxmayaraq, vətən məsələsi gələrsə, ordu məsələsi gələrsə, bütün bunları kənara qoyub vuruşacaq ordumuz var və bugün səngərlərdə Azərbaycan sərhəddini, Azərbaycan mövqələrini qoruyan, Azərbaycan torpaqlarını qoruyan bir əskərlərimiz, zabitlərimiz və generallarımız var. Şəhid olanlara rəhmət diləyir. Amma o şəhid olanlar öz ölümləri ilə bir simvol yaratdılar. Azərbaycan ordusunun mənzərəsini yaratdılar ki, bu ölkənin generalı da, polkovniki də, mayoru da şəhid olmağa hazırdır və heç yanda gizlənməyibdir. Səngərdə dimdik durub vuruşmaq istəyir. Biz hər birimiz vuruşmaq istəyirik. Ali Başkomandan bax, buna arxain olmalıdır, ölkə prezidenti buna arxain olmalıdır, ölkənin ziyalısı da, siyasi lideri də, müxalifəti də bir mənalı şəkildə Azərbaycan deyəndə, Qarabağ deyəndə yekdildir. Bax, bu mövqeyi bizim dəstək mövqeyimizdir, bizim borcumuzdur və biz bunu layiqincə yerinə yetirməliyik. Təxribata uymamaq, əsassız, lazımsız informasiyalara qulaq asmamaq özü də bir xidmətdir. Əgər meydanlara çıxıb, əlimizdə silah tutmağa vaxtımız və yaxud da yaşımız imkan vermirsə, səhətimiz imkan vermirsə, bu informasiyaları beşiyində boğub gənclərə düzgün informasiya vermək kimin bir hüququmuz və vəzifəmiz də var. Bax, bu vəzifədən layiqincə istifadə edək. Görüşərik.